Rəsmi xəbərdarlıq. Kürdə daşqın gözlənilir. Kürün yuxarı axımında daşqın istisna olunmur. Xəbərə görə, bunu Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətinin rəisi Umayra Tağıyeva deyib. Xidmət rəisi bildirib ki, son günlər ölkə ərazisində qeyri-sabit hava şəraiti davam edir. Xüsusən bu proseslər Respublikanın şimal və qərb rayonlarında müşahidə edilir. Bugün axşam saatlarında Gedəbəy rayonunda iri dənəli dolu qeydə alınıb. Oxşar proseslər qonşu ölkələrdə də müşahidə edilir. Türkiyədə sel və daşqın hadisələri, Gürcüstanda ötən sutka ərzində düşən güclü yağıntı nəticəsində Tiblisi məntəqəsində kürün səviyyəsi xeyli artıb. Nəticədə bugün səhər saat 8:00 ilə müqayisədə artıq Azərbaycan ərazisində Kür Qıraq Kəsəmən məntəqəsində su səviyyəsi 64 sm artıb. Bu proses gecə ərzində davam edəcək. Sabah Kürün yuxarı axarında yüksək sululuq müşahidə olunacaq. Daşqın istisna olunmur. Axstafa, Qazax, Tovuz rayonlarında yaşayan əhaliyə xəbərdarlıq edirik ki, Kür çayının yaxınlığında olan şəxslər diqqətli olsunlar. Yerli icra hakimiyyətlərinin də müvafiq tədbirlər görməsi vacibdir.